să vedem nebunii. Bağırdı, Allah verdiğim bilim bağırdı. Hüzayna bağırdı, o koz ağaçları hamısı durur demiyorlar sahibinci de. Onların ağaçları bana bir şey durur. Təbiyyətin, təbiyyətin gözəlliyinə söz yoxdur. Əsl vaxtında gəlmişik biz. Biz yuxarıda çəkirəm. Sandıqdan belə şəhərlərdən qalxan köşənlər belə Allah bu kətdən gedənlərin ölənlərə rəhmət, ölənlərə rəhmət, qalanlara can sağlığı versin ki, gəlsin bu gözəllikləri öz gözləri ilə görsünlər. Bu qədər.